Vardanyanın Qarabağ'a göndərilməsi Rusiyanın hərbi siyasi rəhbərliyinin Azərbaycana qarşı daha əvvəl dediyim ki, fəaliyyətlərinin bir hissəsi idi. Bu planlı bir tədbirlər idi. Çox sayda ora Rusiya meyilli əhali daşınır, Rusiya vətəndaşları daşınır, Vardanyan da gəlir arayı ki, belə deyək, kənarlaşdırır o pulun hesabına, orada yaşayan əhaliyə müəyyən bir biraz vəsaitlər xərcləməklə özünü gözə soxur, seçilir, vəzifəyə gəlir. Bu yaxın tapşırıq idi. Vardanyanın sonrakı uzaq və əsas tapşırığı bu yolla Ermənistan əhalisinin rəğbətini qazanıb Ermənistanda seçilmək idi. İkinci mərhələdə. İlk növbədə Vardanyan Qarabağa gəlməklə Rusiyanın orada iştirakını belə deyək, leqallaşması üçün, müddətinin uzadılması üçün vəsairə addımlar atacaqdı. Sonra da Ermənistanı yenidən Rusiyanın orbitinə qaytaracaq. Məsələ bu qədər sadə. Amma bu baş verməyincə, Vardanyanı bilirsiniz, belə deyək, Qarabağda separatçı qurum dırnaqarası dövlət naziri belə təyin elədilər. Ya Sığırlı qədər əhalisi var, bunda bir dövlət naziri olacaq. Sığırlıda bələdiyyə sədri qoysaydılar, daha gətirib ora dövlət naziri qoysaydılar, valla daha yaxşı idarə eləyərdi, nəinki Vardanyan. Yetim ora gələndən sir-sifəti də ağappaq ağarıb. Yəni normal bir adam idi, indi kökəlib kökəlməyinə, o da stresdən kökəlir. Dayanmadan yiyir, yox güc yox. İctimai yeməkxanalar açıb, orada bişənin 30%-ini tək özü yeyir. hamilə qadınları, ki, nə bilim, az yaşlıları, qocaları pulsuz yemək verəcəkdi. Yazıqlar gəlib növbədə gözləyirlər. Vardanyan doyandan sonra yerdə qalanı onlara paylayırlar. Nə verirlərsə, orada da yarısına çatır, yarısına çatmır. Ama indi keçək biraz ciddi məsələlərə, stresi atdıq. Vardanyan Qarabağdan getmək üçün bəhanələr gəzirdi. Baxır ki, batan bir gəmidədir. Gəmi dəlinib. Bu şturvalı tutmaq istəyən arayikin də əli qolu bağlıdır. Bax, belə bir vəziyyətdədir. Yelkənsiz gəmi hara üzəcəyini də bilmir. Bir yandan da batmaq təhlükəsi çox yaxında. Limanlar da ondan imtina eləyib. Kimsə qəbul eləmir ətrafda. Başının üstündə də bir Damokl qılıncı kimi dəmir yumruq asılıb. Ne zaman enəcəyini də bilmirlər. Ehtimal edirlər ki, bu enəcək. Yəni, Azərbaycan tərəfinin verdiyi o rəsmi məlumatlar var. Atəşkəs pozuntuları, mühəndis fortifikasiya qurğularının inşa edilməsi, silah daşınmaları, eyni zamandan Hindistandan İrana, İrandan da Ermənistana gələn texnika, hərbi zirehli texnikaların daşınması, artilleri sistemlerin getirmesi, bütün bunlar situasiyanın, vəziyyətin kifayət qədər təhlükəli olduğu bir barıt çəlləyinə yaxın bir vəziyyətdə olduğunu da aşağı şəkildə göstərir. İndi vurulacaqlarını bilirlər, amma bunun nə vaxt olacağı belə deyil, nə bizdən asılı deyil, nə Rubendən, nə Arayikdən. Bu o sərhəddə duran yarı sərxoş, yarı hərbi, yarı mülki erməni silahlısından asılıdır ki, o da keyfi istəyəndə əmrə tabi olur, keyfi istəyəndə tabi olmur. Orada idarə etmədə çox ciddi problemlər yaranıb hazırda. Bunu da bilirik. Odur ki, növbəti təxribatların birində Azərbaycanın o səbir kasası daşa bilər. Və biz buna daha əvvəllər də müzakirə eləmişik. O müzakirələrdən sonra da dəyişən heç nə yoxdur. Təxribatlar davam edir, atəşkəs pozulur, belə deyək, mühəndis qurğuları qazılır. Korreksiya var mı düşmən tərəfin fəaliyyətlərində? Əksinə, Azərbaycana qarşı müxtəlif bəhanələrlə BMT orada, burada və s. dinləmələr təşkil eləməyə çalışırlar. Azərbaycanı nədəsə günahlandırmağa çalışırlar. Real vəziyyəti belə deyək, başqa istiqamətdə gündəm etməyə çalışırlar. Yəni dünyanın diqqətini humanitar yüklərə yönəltmək, Fransanın bura dəstək verməsi, nə bilim, beynəlxalq
Ədalət Məhkəməsinin hansısa bir qərarından danışırlar. Hamı o qərarda əgər Azərbaycan üzərində öhdəlik qoyulubsa, niyə həmin məhkəmədən bir dəfə də olsun Azərbaycan bizim qərarı yerinə yetirmir, bəyanatını eşitmir. Amma bu bəyanatı kim verir? Separatçılar arasında və yaxud da bir az çox tanınmışlar və yaxud da Ermənistan rəsmiləri.